Artıq bu qədər misli bərabər olmayan repressiyalarda nümayişçilər durdurmadı. Artıq insanlar qorxusuna qalib gəliblər. Bir düşünün. 5500 nəfərdən artıq insanın zorakılıqla həbs olunduğu nümayişlərdə 100 minlərlə adam iştirak edir. Deməli insanlar artıq qorxusuna qalib gəliblər. Deməli insanlar dəyişiklik istəyirlər. Və insanların xüsusi ilə cəzildəslik dəyişiklik istəyir. Mitinglərə çıxanlar da, sosial şəbəkələrdə nümayişçilərə dəstək verənlər də, Navalny azadlıq tələb edənlər də əksəriyyəti gənclərdir. Rusiyanın gələcəyi olan gənclərdir. Yeniyetmələr çox ciddi şəkildə prosesə iştirak edib dəstək ifadə edirlər. Hazırda hakimiyyəti dəstəkləyənlər əsasən yaşıl nəslidir. İldən-ildən onların sayı azalır. Hazırcı iktidarın reytinqi düşür sürətlə. Navalny bu prosesin içində müxalifətin vahid və xarizmatik lideri olaraq formalaşır, amma bu nümayişlər təkcə Navalny'nin azadlığı üçün deyil. Əlbəttə, əsas şüar odur. Və bu çox əhəmilidir. Təcrübə göstərir ki, xalqlar o zaman azad olurlar ki, onları azadlığa səsləyən liderlərinə sahib çıxa bilirlər. Onları müdafiə edə bilirlər ən çətin şəraitdə də. Və bu mənada rus xalqının Navalny-ə azadlıq üçün Hər cür məhrumiyyəti gözə alması çox təqdir olunacaqdı. Amma indi keçirilən şahid olduğumuz mitinqlərin mənası, tələbi, tarixdəki rolu Navalnin azadlığından çox böyükdür. Rusiyada dəyişikliklər yetişir. Rusiyada mitinqlər başlamazdan öncə mən demişdim ki, Rusiyada hələ ki yaxın günlərdə İnqilabı dəyişiklik gözlənilmir. Rusiyanın indiki hakimiyyətinin hələ də müəyyən bir gücü potensialı var ki, bir müddətdə hakimiyyəti qoruyub saxlayacaq. Və son mitinqlərdə də bu göründü. Bəli, müxalifət çox güclənib, yeni reallıqdır bu. Artıq Rusiyada 20 ildən sonra Putin'in 20 illik hakimiyyətindən sonra güclü müxalifət formalaşıb, demokratik müxalifət vahid lideri də var. Amma dövlət hakimiyyəti də Putin hakimiyyəti də hələ güclüdür. Bir müvəziyyət vəziyyəti yaranıb. Amma tendensiya müxalifətin güclənməsi istiqamətindədir. Çünki bütün dünyada avtoritarizm bir yerə qədər gedə bilər. Avtoritarizm qısırdır. O xalqların əl qolunu bağlayır, o verimli deyil, o inkişafa yol açmır. Ona görə də o böyüklükdə Rusiya vaxtilə dünyanın iki super dövlətindən biri İndi 1,4 trilyondur ümumi daxili məhsulu, onun rəqabət apardığı ABŞ-ın 20 trilyondur ümumi daxili məhsulu. Avtoritarizmin inkişafın qabağını alır. Ağıllı adamlar ölkəni tərk eləyir. Rəqabət mühiti olmadığına görə insanlar özünü reallaşdıra bilmir. Bəzi aftartar liderlər müxtəlif üsullarla öz ömürlərini uzadılar. Rusiyadakı avtoritarizmin də bu işlərin ustası idi. Bir müddət Rusiyalıların diqqəti cəlb olundu. Kırımın Rusiyaya birləşdirilməsi ilə çoxlu sayda insanın, millətçi mövqeli insanın rəğbətini qazandı hökmət və bir müddət ömrünü uzatdı. Rusiyanın Dağbastadakı separatçılığı dəstəkləməsi, Abxaziya, Setya, indi Qaraqabğ, Birəli Suriyada, dünyanın hər yerində proseslərə müdaxilə etməsi, həmin o rus millətçilərini Dövlətçilik Rusiyanın güclü dövlət olması şüarı ətrafında səfərbar eləyirdilər və Rusiyadakı avtoritarizm müəyyən qədər haqq qazandırırdılar, onu ömrünü artırırdılar. Həmin zamanda bunu etiraf eləmək lazımdır. Rusiyada hökumət qonşuları ilə, məsələn biz Azərbaycanla müqayisədə çox böyük sosial siyasət həyata keçirir. Biz vaxtaşırı misallar gətiririk, orada uşaq pulu, çoxuşaqlı ailələrə verilən dəstək, pensiyaların müavinətlərinin həcmi, Azərbaycanlılar və digər keçmiş Sovet xalqları həssəd apara bilər. Müəyyən bir sosial proqramlar da həyata keçirirlər. Amma baxmayaraq ki, nəyin altını çiziram? Əziz həmvətənlər, baxmayaraq ki bayraq taxmadıkları bir yer qalmamışdı. Bütün qonşuları nəzarətdə saxlıyırdılar. Baxmayaraq ki çox güclü sosial proqramlar həyata keçirirdilər, amma orada da avtoritarizm yerimir, yeriməyəcək. Çünki insanların ən çox ehtiyacı azadlığa və ədalətədir. Avtoritarizm azadlıq və ədaləti və onların vasitəsilə də inkişafı boğur. Ona görə də Rusiyada yeni bir situasiya yətişir. Bu yeni situasiya müəyyən bir müddət davam edəcək. Yəni indi, əgər indiyə qədər az, Rusiyada güclü avtoritar hakimiyyət və zəif müxalifətin qeyri-bərabər döyüşdə mübarizəsi var idisə, indi artıq güclü, amma zəifləməkdə olan Avtoritar hakimiyyətlə güclü və güclənməkdə olan müxalifətin mübarizəsi bir müddət gedəcək. Mən bu müsahibəni təqribən saat 6-da gündüz vaxtları verirəm. Çünki yadınıza salıram ki, mənim 9 aydan artıqdır ki, internet blokadam davam eləyir və mən bu müsahibəni verən vaxt hələ bilmirəm Navalny ilə bağlı qərar nə olacaq. Məncə, texniki imkanlar var və Sevinç Xanım bu müsahibəni təqdim edəndə sizə elə görünəcək ki, canlı yayımdır, bu canlı yayım deyil. Və siz biləcək ki, Navalni ilə bağlı hökumətin qərarı nədir? Amma mən bəri başdan deyə bilərəm ki, Rusiyanın taleyi üçün bu qərarın necə olmasının çox böyük diplomatik bir təsiri olmayacaq. Əgər Navalni daxili və xarici təziqlər nəzərə alınmaqla uzunmüddətli həbsdən kənarda qalacaqsa, Yəni bu 30 tutquqluq inzibati həbsdən sonra azadlığa çıxa biləcəksə, çox gözəl və Rusiya demokratları daha yaxşı güclənib, təşkilatlanıb, payızda keçirilən dövlət думаsı seçkilərinə yaxşı hazırlaşa biləcəklər. Yox, əgər Rusiya hakimiyyəti hiçcə ilə qarşıdurma ssenarisini seçib, Navalny-ni 3 il yarım müddətinə azadlıqdan məhrum edərsə, belə bir müddət şərti cəzası var. Həmin o şərti cəzanı gerçək həbsə çevirərsən. O zaman Rusiyadakı mübarizə daha da güclənəcək. Navalny-nin reytinqi daha da artacaq. Artıq Norveç parlamenti səviyyəsində Navalny Nobel mükafatına təqdim olunub. Bütün dünyada Navalnya rəğbəti artacaq. Rus xalqı bu mübarizədə daha da ruhlanacaq və Rusiyadakı hakimiyyət üçün sonun başlanğıcı olacaq. Yəni istənilən halda Rusiyada dəyişikliklər artıq la bütləşir. Burda bir məsələni vurğulamaq istəyirəm ki, bizim burada marağımız Rusiyanın demokratikləşməsindən keçir. Bu günlərdə biz deməli ə, Azərbaycan dövlətinin qurucusu Böyük Məmməd Əmin Rəsulzadənin doğum gününü qeyd elədik. Yerə gəlmişcən, ona layiq olmayan bir münasibətlə qarşılaşdıq. Novxanıda onun yeganə abidəsi qalır. Hər yerdən adını götürüblər. Bakı Dövlət Universitetindən Konservatoriyadan, pulun üstündən, Hardı abidəsi vardı. Hamısını götürüblər, bir Novxanda qalıb. Biz ora gedirik doğum günlərində. Tam bir polis rejimi yaratmışdılar. Beş nəfərdən artıq adam hərəkət edə bilməz. və s. Sözümün canı o deyil amma. Bu haşiyədə mən Azərbaycan bugünkü hakimiyyətinin Rəsulzadəyə münasibətini yada saldım və bunu pis tədidim. Amma sözümün canı əsas ondan ibarətdir ki, Böyük Rəsulzadə deyirdi ki, Biz qonşu Rusiyanın səadətini istəyirik. Mən təqribi deyirəm onun sözlərini, əlbəttə fikrini çatdırıram sizə. Biz Rusiyaya heç bir pislik arzulamırıq. Hətta Rusiyanı sevərik. Tək onlar demokrat olsunlar, bizim haqqımızı, hüququmuzu tansınlar. Biz vaxtaşırı Rusiyaya qarşı açıqlamalar verməyimizin səbəbi odur ki, biz öz istiqlalımızı çox sevirik. Bizim istiqlalımıza təhrifə yarananda biz artıq kim olursa olsun ona etiraz edərik. Nə qədər bu gününə səsləşir. Biz də 100 il bundan qabaq milli liderimizin dediyi kimi düşünürük. Bax bu gün bizim mövqeyimizi 100 il bundan qabaq Böyük Məhəmməd Əmin Rəsulzadənin dediyi sözlər tam ifadə edir. Biz Rusiyaya heç bir pislik arzulamırıq. Rusiyayla hər hansı bir konfrontasiyada maraqlı deyilik. Amma bilirik ki Rusiyanın özü üçün də, qonşuları üçün də Rusiyanın demokratik olması sərf eləyir. Ümumiyyətlə demokratiya bir nemətdir. Hansı xalqların varıdsa, şanslıdılar, xoşbəxtdirlər. Bütün dünyaya baxın, sərvətindən asılı olmayaraq, harada demokratiya varsa, orada insanlar xoşbəxt yaşayırlar. Harada demokratiya yoxdusa, sərvəti lap belə nə qədər olur olsun, o insanlar xoşbəxt ola bilmirlər. Biz də Rusiyaya demokratiya arzulayırıq və Onun altını çizmək istəyirəm. Artıq yanvar ayında Rusiyada başlanmış mitinqlər elə bir prosesin əsasını qoydu ki, bu gün o proses inqilabı dəyişikliyi ilə başa çatmasa da, amma Rusiyanı dəyişəcək. Rusiyada artıq avtoritarizm bundan artıq bir şey verə bilməzdi. Ömrünü çox uzatdı. Bəli, o müxtəlif əraziləri özünə tabe etməklə, aparılan o vətənpərvərlik təbliğatı ilə, millətçi təbliğatla Böyük dövlətçilik təbliğatı ilə, o cümlədən sosial proqramlarla hara qədər mümkündüsə, Rusiyadakı avtoritarizm ömrünü uzatdı. Amma bütün dünyada avtoritarizm bitəcək. Bütün hər yerdə avtoritarizmin bir limiti var, Azərbaycan da daxil olmaqla. İndi biz Rusiyadada avtoritarizm limitinin yekunlaşma mərhələsinə qədəm qoyuruq. Əlbəttə bu mərhələni özü də bir müddət çəkəcək. Amma artıq hər şeydən görünür ki, daha Rusiyada heç nə əvvəlki kimi olmayacaq. Və heç şübhəsiz ki bu Rusiya xalqlarının da onun qonşularının da xeyrinədir.